Mirvarit Dilbazi Poeziya Məclisi İctimai Birliği təqdim edir. Mirvarit Dilbazi Bahar Bayramı. Salamladıq bülbülü, açıldı Novruz gülü. Bağlarda quşlar ötdü, nərgiz bənövşə bitdi. Gəldi bahar bayramı, şənlik etdi ilhamı. Günəş öpdü çəməni, evdə qoyduq səməni. Qarşıladıq Novruzu, şamlar sarı, qırmızı. Gəldi bahar bayramı, şənlik etdi ilhamı. Süfrələr bərbəzəkli, üstü şirin çörəkli. Nimçələrdə yer yemiş, şəkər çörəyi kişmiş. Gəldi bahar bayramı, şənlik etdi ilhamı. Pıçıldaşdı bülbüllər, bəzədi bağı güllər. Saldı zoğal və alça, yerə çiçəkdən xalça. Gəldi bahar bayramı, şənlik etdi ilhamı.